Küçük kızın evine Ketalak'ta evidir bu. Say da yaxşı gəlir. Bu zahir müəllim. Aşağıda. Gel bana gel. Allah yol buradan, oradan sallar yolu. Oradan. Oradan öder, şöyle turbalar. Hayır. Orada bir arayız. Evet, güzel. Yağır he. Yoxsa çıxa bilməyəcək. Yenə qula. Nə qoyur la? Yox la. Bax ya. Orada kuş var değil mi? Kuş. Ne kadar ördek var ya? Dinmez, dinmez.
Qızıl evində göldə ördəkləri bax, bax, bax. Aa, işdılar. Ördək bu. Ördək. Haydi, bax. Evin altında, bir dək. Bu stol var, deyək, götürdünüz, hə? Hə. Hı? Hə. Stolcu bax. Su gəlir, bax, yox. Az gəlir. Şefkanı da aparırlar, şefka var. Burada mı var bir şey? Hərbiçilər aparır, hə? Hə? Hərbiçilər aparır. Qızılbaşın başı da görükür. Nəri bu göldə bağlamış bir toxunan olur. Su az gəlir, yəqin oradan suya çıxırlar. Bura da az gəlir. Hə-hə, mən ördək dəyilədi, görmədi, yaşılbaş, yəzdə, boş-boş az danışır.